Fövqəladə Hallar Nazirliyi və Dövlət Turizm Agentliyinin birgə təşkilatçılığı ilə tur bələdçiləri üçün təlim təşkil olunub. 50 nəfərdən artıq tur bələdçisinin cəlb edildiyi təlimin keçirilməsində əsas məqsəd yerli və xarici turistlərin təhlükəsizliyinin təmin edilməsi istiqamətində həyata keçirilən tədbirlərin səmərəliliyinin, o cümlədən tur bələdçilərin bu sahədə bilik və bacarıqlarının, fövqəladə hallara hazırlıq səviyyələrinin artırılması olub. 112 qaynar xəttə daxil olan müraciətlərin də müəyyən hallarda xarici vətəndaşlar, əcnəbilərin müraciəti görsənir. Bu müraciətlərin qəbulundan yana mərkəz tərəfindən bir neçə xarici dil bilən ingilis, rus, ərəb dili hər növbədə olması təmin olunmuşdur. Əlavə olaraq əlil şəxslərin müraciətlərinin qəbulundan yana müəssərlik təmin olunmuşdur. Alpinistlərdən və yaxud da ki, digər yüksəkliyə qalxan turistlərdən öncədən marşrut xəttlərini müəyyənləşdirsinlər və bu müəyyənləşdirilmiş marşrut xəttlərini çox yaxşı olar ki, 112-yə də zəng vurub bildirsinlər ki, biz filan saatda, filan tarixdə, filan marşrut üzrə, filan koordinatdan filan koordinat üzrə hərəkət trayektoriyamız vardır. Təlim ümumiyyətlə turizm sənayesi üzvləri, bələdçilər, xüsusi dağ bələdçiləri üçün mühüm bir addımdır. Çünki həm yüksək sezon öncəsi turist bələdçilərin turistlərə qarşı təhlükəsizlik tədbirlərinin gücləndirilməsi, istərsə də ölkəyə gələcək, regionlar səviyyəcək həm daxili, həm də xarici turistlərin təhlükəsizliyi ilə bağlı vacib amil olacaq. Qeyd etmək istəyirəm ki, sahə ekoturizmin inkişafı Dövlət Turizm Agentliyinin də əsas prioritet sahələrindəndir. Dağ piyada marşrutlarının inkişafı, xüsusilə macəra turizmində standartların qəbul olunması və dağ bələdçiliyi üzrə dünya bu sahədə fəaliyyət göstərən federasiyalarla görüşlərin keçirilməsi bu sahənin daim nəzarətdə olduğu və prioritet olduğunun göstərgəsidir. Təlimin praktik hissəsində şərti hadisə nəticəsində zərər çəkmişlərə göstərilən ilkin yardım nümayiş olunub. Həmçinin dağ bələdçiləri və digər ekstremal səyahətlərə çıxan qrup rəhbərlərinə xilasetmə avadanlıqlarından istifadə qaydaları əyani şəkildə təqdim edilib.